Gören boyun Eyvazlılar kəndinin sakinleri isə həm içməli su, həm də suvarma suyunun yoxluğu səbəbindən çox əziyyət çəkirlər. Üstəlik kəndin yolunun bərbad olması da sakinlərin gediş-gəlişini çətinləşdirir. Problemlərin həlli yolu varmı? Bölgə müxbirimiz Mədinə Niknəcat təqdim edir. Eyvazlılar kəndində heç vaxt içməli su xətti olmayıb. Kənd sakinləri uzun illərdir suya olan tələbatlarını maşınla su gətizdirməklə həll edirlər. Bu isə onların ailə büdcəsinə mənfi təsir edir. Eyvazlılar kəndində hər evdə demək olar ki, bax belə bir hovuz tikilib. Bu hovuzun su tutumu təxminən 8-10 ton arasındadır. Və qeyd edim ki, ayda bir neçə dəfə kənd sakinləri bu hovuzu 28-30 manat arasında pul ödəyərək doldurmalı olurlar. Uşaqlar məktəbə gedirlər. Bunlar əhəlinin başıdır. Hər həftə yuyunmalıdırlar, dəyişməlidirlər. Maşına deyirsən, ya deyir yolunuz narahatdır, axşam gətirərəm, sabaha gətirərəm. Kənd sakinləri deyir ki, son illər əkin biçinin suvarılmasında da çətinliklər yaranıb. Burada hər kəsin həyətində təxminən 20-30 metr dərinliyində su quyuları qazılsa da problemi həll edə bilməyiblər. Çünki quyuların suyu tuzlu olduğundan əkin biçinin suvarılmasında istifadə etmək mümkün olmur. Hal-hazırda bir dənə artizan var. Bu 120 hektarda qalanda sahə var. Bir artizan kəndin həm mal qarasını suvarır, həm də sahələrimizi 120 hektarı suluyor bir artizanla. Suvarma suyu da çətin. El olur, pambığı yanan olur. Arpası orada yanır, su tapır sulamağa. Su yüzünden ötəyə arpa yanır orada. Suluya bilmirəm. 1000 hektarlarla sahə sularır kanalı suyunla. O gəlib çıxmır bura. Eyvazlılar kəndinin problemləri bununla bitmir. Sakinlər həm də yolsuzluqdan şikayət edirlər. Eyvazlılar kəndi əsas yoldan elə də uzaqda yerləşməsə də, kəndə aparan təxminən 3-4 kilometr məsafəlik yol tamamilə bərbat vəziyyətdədir. Şəkərim 600-ə qalxır, pis vəziyyətə düşürəm. Oğlum skoriya zəif vurur, skor bu yola görə gəlmir. Dönüb-dönüb müraciət eləyir, mən ailəmdən sonra gəlir. Bakıya gedirik 10 manata. Avtobusla gəldik, Göranda düşürük, Göran qəsəbəsində. Oradan bura taksi bizi 7 manata, 8 manata gətirir. Əgər ay 100 manat, 150 manat maşına xərc çəkirik. Maşın dağılır. Yağış yağanda yolumuz palçıq olur. Məktəbə getməyimiz, yaxud başqa yer getməyimiz də bizə çox çətinliklər törədir. Bəs Eyvazlılar kəndinin yolları nə vaxt qaydaya salınacaq? Sualımıza cavab olaraq Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, kənd arası avtomobil yollarının qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramında nəzərdə tutulub. Son illər ərzində Göranboy rayonu üzrə 20 miqyaslı layihələrin icrası həyata keçirilib, qeyd edilən yollar, yolda da təmir işlərinin aparılması təkliflər planına daxil edilib, investisiya proqramına daxil ediləcəyi təqdirdə təmir olunması nəzərdə tutulur. Kəndin içməli suyu ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətindən bildirildi ki, qurum tərəfindən bu kəndə heç vaxt xidmət göstərilməyib. Gələn ildən bu məsələyə baxıla bilər. Suvarma suyu məsələsinə gəlincə, Göranboy Suvarma Sistemlər İdarəsinin rəsmisi Ağa Səlim Qarayev bildirdi ki, kəndin ərazisində 5 artizyan quyusu var. Onlardan 4-ü hazırda işlək vəziyyətdədir. Qalan biri isə yaxın zamanda təmir olunub istifadəyə veriləcək. Mədinə Niknəcət, Sadət Ayazqızı, Rüfət Bayramov, ATV Xəbər, Göranboy.